Qadının gücü, qadının məntiqi əsas şeyə söykənir, xoşbəxtliyə. Hər qadının özünün bir xoşbəxtlik baxışları var və təbii ki, öz ətrafında da bu mühiti yaradır. Sağlam düşüncəli, sağlam təfəkkürlü və sağlam ürəkli insanlar, xanımlar əlbəttə ki, bu manipulyativ gücdən sağlam ailə üçün istifadə edirlər, sağlam münasibətlər sistemi üçün istifadə edirlər. Və bütün hallarda, əgər bu manipulyasiya bir ailəni xilas edəcəksə, uşaqları valideyninlə birgə yaşamağa imkan verəcəksə, bu körpünü açacaqsa, yaxud da bu manipulyasiya qanı kəsəcəksə, bu manipulyasiya döyüşləri saxlayacaqsa, niyə də olmasın? Yalnız intellekti olan, dünya görüşü olan, təmiz ürəyi və düşüncə tərzində saf olan insanların bax, bu manipulyasiyası insanlara əslində saadət gətirir. Hər nə bir saadətli olmağı da bacarır.